Bakının Sabunçu rayonunda keçirilən nəzarət tədbirləri nəticəsində bir sıra obyektlərdə sudan qanunsuz istifadə edilməsinin qarşısı alınıb. İçməli sudan qanunsuz istifadə hallarının aşkarlanması və aradan qaldırılması məqsədi ilə Azersu açıq səhmdar cəmiyyət tərəfindən yaradılmış xüsusi qrupların araşdırmaları nəticəsində Sabunçu rayonunda sudan uçu-otsuz və sayğacdan kənar xətlərdən istifadə halları aşkarlanıb. Araşdırmalar zamanı məlum olub ki, Sabunçu rayonunun Zabrad kəsəbəsində 96 bölmədən ibarət istixana kompleksində içməli sudan qeyri-qanuni istifadə edilib. Xana sahibi ərazidən keçən magistral su kəmərinə özbaşına qoşulma etməklə 100 mm diametrli xətt vasitəsilə qanunsuz su çəkib və uçotsuz istifadə edib. Bağış keçərən zaman sahibkarın primitiv yolla çəkilmiş 100lik bor vasitəsilə sudan istifadə etdiyi və anbarın halacsız hal-hazırda hal daşdığı aşkar olundu. Sabuncuq rayon suqana idarəsinin ə, ə, əməkdaşları tərəfindən hal-hazırda birləşmə nöqtəsindən su təchizatı dayandırılacaq. Kürdəxanlı qəsəbəsində üzlülük daş xehində də sudan müqaviləsiz istifadə edildiyi aşkarlandı. Məlum olub ki, sahibkar texniki şərt almadan və sayğac quraşdırmadan içməli sudan istifadə edib. Sabuncuq rayonu Kürdəxanlı qəsəbəsində araşdırma aparıldı. Araşdırma zamanı məlum oldu ki, gördüyümüz daş xehinin müqaviləsiz olaraq qeyri-qanunsuzdan istifadə edir. Vətəndaşa təşərrüh xəbərdarlığı olunur və su təchizatı tərəfimizdən təskar dayandırılır. Ət kəsimi və təndir sexində də su təchizatı özbaşına və qanunsuz çəkilmiş xətt vasitəsilə aparılıb. Aşkarlanmış hər bir fakt üzrə zəruri tədbirlər görülüb, özbaşına çəkilmiş xətlər və qoşulmalar ləğv edilib, sudan istifadə qaydalarının tələblərinə uyğun olaraq qanunsuz istifadəyə görə dəymiş ziyan hesablanıb. Qeyd edək ki, 2021-ci ilin yanvar-oktyabr aylarında sudan qanunsuz istifadə ilə bağlı Azərsu açıq səhmdar cəmiyyəti üzrə 13537, Sabunçu rayonu üzrə isə 2540 fakt aşkarlanıb. Bu hallar üzrə müvafiq olaraq 3 milyon 887 min və 797 min kubmetr həcmində sərfiyat bərpa olunub. Cari ilin 10 ay ərzində sudan qanunsuz istifadə ilə bağlı 200 ədədək fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub.